Azərbaycan və Ermənistan arasında sərhəddə son gərginlik iki ölkə arasında potensial hərbi münaqişə ilə bağlı narahatlıqların artmasına səbəb olub. Siz bunun yarada biləcəyi risklərlə bağlı nə söyləyə bilərsiniz? Yeni qarşıdurmanın mümkün nəticələri nə ola bilər? Bu gərginliyin əsas səbəbləri nə ilə bağlıdır? Well, is far more likely to be part of the negotiating process. Biz aydır şəkildə anlamalıyıq ki, indiyə qədər gördüklərimiz böyük müharibəyə və ya 44 günlük başqa bir müzakirəyə yol açan bir şeydən daha çox danışıqlar prosesinin bir hissəsidir. Müzakirələr irəlilədicə, tərəflər müxtəlif şəkildə danışıqları davam etdirdikcə, hər iki tərəfdə həmişə bu və ya digər tərəfin daha çox gücə malik olduğunu nümayiş etdirməyə çalışması kimi bir vəziyyət olur. Bu həvəs təbii ki Bakıda Yeravandan daha güclüdür. Çünki Bakı istəsə hərbi əməliyyatlar keçirə bilər. Eyni zamanda yeni müharibə, yeni böyük münaqişə baş versə, mən hesab edirəm ki Azərbaycan bəlkə də öz təcili məqsədlərinə nail ola bilər, amma qazandığından daha çox itirə bilər. Bu da beynəlxalq təcrid vəziyyətində qalmaqdır. Uh there is a there's a sense that the two sides should reach an agreement of some kind. Belə bir fikir var ki, hər iki tərəf yaxın aylarda hansısa razılaşma əldə etməlidir. Ona görə də Azərbaycan hərbi əməliyyata başlasa hesab edirəm ki, Fransa Ermənistana sössüz ki daha çox dəstək verə bilər. ABŞ və digər qərb dövlətlərinin bu hərəkəti qınayacağını düşünürəm. Cənab Əliyev mümkündür Moskvada dəstək tapa bilər, amma indi bu elə də əhəmiyyətli deyil. Mən güman edirəm ki, biz bunu xəbərlərdə göstərildiyi kimi, regionun bir neçə gün içində yeni müharibəyə yaxın olduğu ya da ən azından 2 ay əvvəl olduğundan daha yaxın olduğu kimi görməməliyik. Bu, mürəkkəb danışıqlar aparılan zaman və hər bir tərəfin özünə dəstək qazanmaq üçün resurslara malik olduğunu dünyaya nümayiş etdirdiyi halda baş verənlərin bir hissəsidir. Part of what happens when there are complicated negotiations and when each side has resources that it can show to the world to try to get support on its side clearly if armenia baku wants to say you'd better agree aydındır ki əgər bakı bizim mövqeyimizlə razılaşsanız daha yaxşı olar çünki bunu həyata keçirməyə gücümüz var demək istəyirsə bu danışıqlar strategiyasının bir növüdür Ermənistan hərbi əməliyyatların tezliklə baş verə biləcəyini söyləmək üçün eyni dərəcədə əsaslı səbəbi var, çünki bu Fransadan və bəlkə də digər qərb dövlətlərindən dəstək qazanmağın ən sürətli yoludur. İndiyə qədər gördüklərimə əsasən prezident Əliyevin hazırda böyük hərbi hücuma keçməyi planlaşdırdığına inanmıram. Amma mən inanıram ki, bunu etmək istəyi həmişə var və danışıqlar davam etdikcə biz bunun daha çox şahid olacağıq. Lakin mən buna yeni müharibəyə doğru atdım kimi deyil, diplomatiyanın son oyunu kontekstində baxmağı tövsiyə edirəm. The United States Tatlar, Azərbaycan və Ermənistan hərbi qüvvələri arasında bir neçə nəfərin ölümü ilə nəticələnən ölümcül toqquşmalarla bağlı xəbərlərdən narahatlığını bildirib. Dövlət Departamentinin sözçüsü ABŞ-ın iki ölkə arasında sülh danışıqlarına sadiqliyini bir daha təsdiq edib və münaqişənin yeganə həllinin diplomatik danışıqlardan keçdiyini vurğulayıb. Bununla belə danışıqlar keçən ilin yayından dayandırılıb və onların nə vaxt bərpa ediləcəyi məlum deyil. Mövcud vəziyyəti nəzərə alaraq, Birləşmiş Ştatlar sülh danışıqlarının asanlaşdırılmasında və hər iki tərəfin danışıqlar masası arxasına gətirilməsində hansı rolu oynaya bilər? United States has always been committed to the principle of a diplomatic solution. Uh unlike the Russians, it's also been committed to the principle Birləşmiş Ştatlar hər zaman diplomatik həll prinsipinə sadiq qalıb. Ruslardan fərqli olaraq Abş bu danışıqların ilk növbədə iki tərəfli, yəni Bakı ilə Yeravan arasında aparılması prinsipinə sadiq qalır. Abşun Rusiyanın nizamlanmanı qəbul etdirməsini istəmədiyi və Abşun özünün də nizamlanmanı qəbul etdirmək mövqeyində olmadığı prinsipinə əməl edir. Rəsmi danışıqların keçən ilin yayından dayandırıldığı doğru olsa da, müzakirələrdə səfirlərin Masa arxasında oturması mütləq tələb olunmadığı da həqiqətdir. Onlar mediada yer ala bilər, pərdə arxasında baş verə bilər və mənim fikrimcə bir sıra bu cür təmaslar və mübadilələr davam edir. Ona görə də onların rəsmi görüşlər keçirmədiyi faktını vurğulamazdım. Bunların davam edəcəyinə ümid edirəm. I believe since for 30 years that if there's going to be a solution to this problem, it's going to have to come by the agreement of these two countries not from the outside. İnanıram ki 30 ildir ki bu problemin həlli xaricdən deyil iki ölkə arasında razılaşma yolu ilə olmalıdır. Abş və Qərb dövlətlərinin danışıqlar yolu ilə həll prinsipini dəstəkləməyə davam etməsi vacibdir. Onlar hərbi əməliyyat təhlükəsinə diqqət çəkməklə həm Bakı, həm də Yeravanın hərbi əməliyyatların aparılmasının bədəlinin faydalarından yüksək olduğunu dərk etmədikcə bunun baş verməməsini təmin edə bilmək üçün reaction or calling attention to the threat of military action in the case of Armenia are greater than the benefits. Yəni siz Rusiyanı qeyd etdiniz. Bəzi müşahidəçilər hesab edir ki, Rusiya hələ də Qafqaz regionunda əhəmiyyətli dərəcədə öz təsirini saxlaya bilər. Bəzi müşahidəçilərin fikrincə, mart ayında Rusiya prezidenti Putin'in növbəti müddətə seçiləcəyi gözlənir. Prezident seçkilərindən sonra Moskva həm Azərbaycana, həm də Ermənistan'a təzyiqləri artıra bilər. Bununla bağlı fikirləriniz nədir? Rusiya belə olan halda hansı şəkildə təzyiq tətbiq edə bilər? Uh, uh, Russian so called peacekeepers installed after the 44 uh, day uh, outburst of military action are still there. Rusiya hələ də orada hərbi qüvvələrini saxlayır. 44 gün sürən hərbi əməliyyatlardan sonra yerləşdirilən Rusiya sülh məramlar adlandırılan qüvvələr hələ də ordadır. Rusiya hökuməti onların daimi olmasını istərdi. Bu nə Bakıda, nə də Yeravanda populyar bir şey deyil. Ermənlərin Rusiya sülh məramlarının Ermənləri qoruyacağına inanmağa əsasları yoxdur. Onlar keçənlərin sonunda baş verənlərə görə özlərini xəyanətə uğramış kimi hiss edirlər. Azərbaycanlılar öz ərazilərində Rusiya qoşunlarının olmasını həqiqətən də istəmirlər. Ona görə də məhdudiyyətlər var. Moskva hər iki paytaxtda təsirini artırmaq istəyə bilər. Mən şəxsən hesab edirəm ki, Moskvanın başqa yerlərdə kifayət qədər problemləri var. İki növbədə Ukraynada və istəsə belə bunu edə bilməyəcək. Belə vəziyyətlərdə imkanlardan tutmuş niyyətlərə qədər mülahizələr irəli sürməyin ciddi təhlükəli tərəfləri var. There's a grave danger in thinking about situations like this of arguing from capability to intention. Rusiyanın quru da hərbi qüvvələrinin olması faktı tez bir zamanda Rusiyanın onlardan səmərəli istifadə edə biləcəyi haqqında fikrə çevrilir. Şəxsən mən hesab edirəm ki, prezident Əliyev bu qüvvələrin 5 illik səlahiyyət müddəti bitəndə və hətta Onlardan da tez çıxarılmasında israr edənlərin sırasında olacaq. Və məncə indi MDB-dən çıxmaq üzrə olan Ermənlilərin bu gedişi ləngitmək üçün hər hansı bir addım atacaqlarını düşünmək əsası yoxdur. Əslində hesab edirəm ki, Ermənistan Müstəqil Dövlətlər Birliyini tərk etdikdən sonra Yeravanda gömrüdəki Rusiya bazasının bağlanmasını tələb edən qüvvələrin meydana çıxması ehtimalı çox yüksəkdir. There will be forces in Yerevan demanding the closure of the Russian base at Gumri. İnə diğer xəbərlərdə bildirilir ki, Rusiyanın Azərbaycandakı səfəri Moskva və Bakının Qarabağda sülh məramlı qüvvələrin mövcudluğu ilə bağlı qarşıdakı müzakirələrin detallarını yekunlaşdırdığını bəyan edib. Rusiya həmçinin bildirib ki, Azərbaycanla Qarabağın erməni əhalisinin regiona təhlükəsiz qayıtması imkanlarını müzakirə edir. Rusiyanın Qarabağla bağlı planları nədən ibarətdir? Want the Russian forces to be retained. I think that saying that they're finalizing things is the same thing they would have said on day one. I don't think there's been a lot of progress. Fikrimcə ruslar bu Rusiya qüvvələrini saxlamaq istəyirlər. Düşünürəm ki, onların işi yekunlaşdırdıqları ilə bağlı dediklərini ilk gün söyləyəcəkləri bir şey deyil. Azərbaycanlıların açıqlamalarına əsaslanaraq, məncə çox da irəliləyiş əldə olunmub. Məncə ruslar Bu, Rus qüvvələrinin saxlanmasını istəyirlər. Düşünürəm ki, bitirdiklərini söyləmək birinci gün deyəcəkləri bir şeydir. Mən hesab etmirəm ki, Azərbaycanlıların dediyi ilə məhkəmə etməsi. Məsələn, çox da irəlləyiş var. Rusiya qüvvələrinin ermənilərin Qara Qabaq bölgəsinə qayıtmasına nəzarət etməyə kömək edəcəyi ilə bağlı iddialara gəlincə hesab edirəm ki, bu Moskva tərəfindən Yeravanda xal qazanmaq cəhdidir. Mən bunu ciddi variant kimi görmürəm. Uh, looks like ethnic cleansing to the rest of the world it's going to it's going to put a a black mark on azerbaijan's reputation fikirimcə bakı qaraqabğda daha çox ermənninin qalması üçün xüsusi səy göstərməməklə öz maraqları baxımından fundamental səhvə yol verir çünki ermənlər çox uzun müddətdir qaraqabğda yaşayırdılar Onların demək olar ki, hamısının ölkəni tərk etməsinə səbəb olan şey dünyanın qalan hissəsi üçün etnik təmizləmə kimi görünür. Bu Azərbaycanın reputasiyasına qara ləkə vuracaq. Düşünürəm ki, onları saxlamaq, bəzilərini orada saxlamaq üçün daha çox çalışmaq daha yaxşı olardı. Mən prezident Əliyevin 44 günlük mübarizəni Xankəndinə və ya Stepanakertə daxil olmadan başa vurmaqla çox müdrik qərar qəbul etdiyini düşünürəm, çünki bunun erməni icmasının bir hissəsinin Azərbaycan ərazisində qalmaqda davam etməsi üçün hələ də açıq saxlanması kimi effekti var idi. Bu Azərbaycanın məqsədlərinə çox yaxşı xidmət edərdi. Düşünürəm ki, prezident Əliyev Aydın şəkildə bildirmişdi ki, əgər ermənlər Azərbaycanda yaşamaq istəsələr, Azərbaycan vətəndaşı ola bilərlər. Ermənlərin çoxu bunu qəbul etməyə hazır deyil, amma fakt budur ki, nizamlanmaya nail olmaq üçün Cənubi Qafqazın digər ölkələrində və ya başqa yerlərdə oxşar və analoji razlaşmalar tələb olunacaq. uh similar arrangements elsewhere in the south caucasus or other other nations we should not see military Fikirimcə vacib olan odur ki, bir sərhədlərdə hərbi manevləri həmişə müzakirənin əlaməti kimi baxmamalıyıq. Bəzən bu müzakirələrə təhrik göstərilməsi ilə bağlı olur və onlar danışıqlar masası ətrafındadılarsa danışıqlar aparırlar. Masa ətrafında olmadıqda danışıqlar aparılmır kimi anlayış da səhvdir. Hesab edirəm ki, bunun mürəkkəb, çox səviyyəli danışıqlar olduğunu başa düşmək vacibdir və ümid edirəm ki, bütün səviyyələrdə iki tərəfli müzakirələr çox sürətlə davam edəcək. I hope bilateral talks at all levels will resume very fast.